Əgər üzünüzdə qırışlar, geniş məsamələr və ləkələr yaranıbsa, bu videonu mütləq izlə. Səni son vaxtlar istifadə etdiyim çox güclü anti-age krem ilə tanış edəcəm. Artıq 3 həftədir Auralinin anti-age kremini istifadə edirəm və ciddi fərq görürəm. Bu krem niyə bu qədər təsirlidir? Peptid kompleksi dərinin elastikliyini dəstəkləyir və kollagen sintezini aktivləşdirərək dərini daha toparlanmış görünməsinə kömək edir. Q10 güclü antioksidantdır və qırışların yaranma prosesini yavaşlamağa dəstək olur. Hyaluron aksid dərinin dərin qatlarında nəm balansını qoruyur, dərini daha dolğun və hamar göstərir. Retinol dərinin yeniləməsinin prosesini sürətləndirir, dəri teksturasını yaxşılaşdırır və ləkələrin görünüşünü azaltmağa kömək edir. SPF qoruma günəş şüalarının yaratdığı erkən yaşlanma əlamətlərinə qarşı dərini qoruyur. Dermatoloji əsaslı bu tərkib sayəsində 3-4 həftə davamlı istifadə etdikdə dəri daha canlı, parlaq və toparlanmış görünür. Əgər sən də dərinin daha gənc görünməsini istəyirsənsə, kosmetoloqa vaxtın yoxdursa, Auralin anti-age krem mütləq sına. Mənə təşəkkür edəcəksən.